Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərin xüsusi buraxılışı ilə qarşınızdayıq. Studiyada Mümtaz Xəlilzadədir. Xəbər verdiyimiz kimi bugün Prezident İlham Əliyev Misir Ərəb Respublikasına rəsmi səfər eləyib. Bundan bağlı hazırlanan reportajı təqdim eləyirik. Qahirə Beynəlxalq Hava Limanında Azərbaycan prezidentini rəsmi şəxslər qarşıladılar. Hörmətli tamaşaçılar, indi Misirə izam olunan əməkdaşımız Rüfət Həmzəyev efirə qoşulur. Prezident İlham Əliyevin səfəri ilə bağlı məlumatları ondan öyrənəcəyik. Rüfət, salamlayırıq sizə, axşamınız xeyir olsun. Məlumatlar da sizdədir, söz də sizdədir. Buyurun. Hər vaxtınız xeyir, sizi də, hörmətli tamaşaçıları da Misirin paytaxtı Qahirədən bir qədər də dəqiq olsaq, dünyanın uzunluğuna görə ikinci ən böyük çayı olan Nil çayı sahilindən salamlayırıq. Bir neçə dəqiqə əvvəl Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Misir Ərəb Respublikasına rəsmi səfəri başlandı və biz Qahirə Beynəlxalq Havalimanında diplomatik protokolun tərkibinə daxil olan bir çox xüsusiyyətləri görməkdə idi. Dövlət bayraqlarının dalğalanması, qarovul dəstəsinin nümayəndələrinin olması, eyni zamanda qırmızı xalı və digər atributikadan söhbət gedir. Rəsmi səfərin özünə gəldikdə isə biz bilirik ki, diplomatik protokolda rəsmi səfər mahiyyətinə görə səfərlər sırasında ikinci mühüm statusdadır və bu kimi səfərlərin yekununda iki tərəfli münasibətlərə yeni impuls verilməsi hədəflənir. Heç kəs əsir deyil ki, Azərbaycanla Misir arasında bir çox sahələrdə, əl-xüsus ticari, iqtisadi, mədəni, tarixi və digər sahələrdə çox dərin əlaqələr mövcuddur və haqqında bəhs etdiyimiz rəsmi səfərin yekununda da bu əlaqələrin dərinləşdirilməsi hədəf kimi qarşıya qoyulub. Nil çayı sahilindən bağlantıya qoşuluruq. Əslində, Nil çayı təkcə Misir üçün yox, ümumilikdə Afrika üçün həyat mənbəyi kimi çıxış eləyib, sivilizasiyanın formalaşdığı məkan kimi çıxış eləyib və bir maraqlı faktı qeyd eləmək olar ki, hazırda Misir əhalisinin təxminən 95% məhz ölkə ərazisindən keçən Nil çayının sahilində məskunlaşmaqdadır və gündəlik fəaliyyətlərində də bu çaya nə qədər bağlı olduğunu demək yəqin ki, artıq bir məqam kimi çıxış eləyər. Ələxsus, iqlim dəyişiklikləri fonunda da bu xüsusa diqqət çəkməyə yəqin ki, çox fərqli bir anlama gəlir. Lakin bu haqda biz əlbəttə ki, rəsmi səfərə daxil olan növbəti mərasimlər haqda məlumat verərkən, yəni növbəti bağlantılara qoşularkən məlumat verəcəyik. Hələlik isə çatdırmaq istədiklərimiz bu qədər idi. Buyurun, söz yenidə sizdədir. Təşəkkür edirik, Rüfət. Məlumat üçün çox sağ olun, hörmətli tamaşaçılar. Xatırladaq ki, Misirdən, Qahirədən efirimizə qoşulan xüsusi müxbirimiz Rüfət Həmzəyev idi. ASTV xəbərin xüsusi buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik.